Beşgəlinə baxın, görün nələr olacaq. Gülü yoxsa rəqibə? Əminliklə deyirəm. Gülümün yeməyi duzsuz idi. Cehiz kimin olacaq? Rəqibə yeri gəndi, sənin soğanların yanmışdı. Ən bacarıqlı qazanacaq. Lülə kebablar elə şiş qarışıq. Əridi, çıxdı, getdi. Qaynana və qızlar üz-üzə qalacaq. Qaynananın bugünkü qərarından narazı qaldı. Bütün bunlar bugün saat 13:45-də 5 gəlində.